Qızlar salam, sabahınız xeyir, gününüz xeyirli, uğurlu keçsin inşallah. Bugün de videonu bağdan açdım. Əvvəlcə bağdakı bu səsləri eşitməyiniz üçün özüm danışmadım, kiçik bir çəkiliş etdim. Və bilirəm ki, siz də bu cür açılışı sevirsiniz. Belə, biraz bağda havalandan sonra gedib hazırlaşaq. Bugün uşaqları həkim aparasıyam. Müalicəmizin ikinci kursuna başlamalıyıq. Hayda. Nədir? Hə. Onda nədir verərdi? Yaxşı. Belə dur. Üzünü çevirmə. Qoy saçını çəkeyim. Buna baxın qızlar. Müjgən saçlarını belə iki dənə yığıb, keçi deyirlər də buna, keçi yığıb. Neçə gündür saçı hörükdə idi Müjgənin. İndi açdıq ki, darıyaq, yenidən örək. O da belə onsuz da saçında quruqluq, qıvrımlıq var. Hörükdə də ki, laf belə olubdu. Hörmüyüm. Yaxşı kızım, qaldım. Heç onsuz da ki, mən hörə bilmirəm. Saçının ön hissəsi öz aləmində yığıbdı. Üzünü çəkmirəm ki, YouTube şərhləri bağlamasın. İndi Müjgəni geyindirəyim. Atabəy rəqslədi. Onu da yəqin ki, yoldan götürərəm. Geydək Müjgən. Mən hörmək istəyirdim Müjgənin saçını, amma razı olmur. Deyir, keçi yığır. Yaxşı qodun, keçi yığır. Maralım. Dayan qızını. Saçını da yığır. Müjgən axır. Hə, gətir bunu da giyin. Müjgənə nə gətirib? Bir şey də gətirimmi? Gözünü yum. Gözünü yum, görsənə nə verirəm. Açmıyırsan ki gözünü? Baxın, baxın. Ağıllı qızım, açsın. Bak. Nə olsun ki içində? Bir dəfə idi də, o verəndə idi. İndi boşdur. Gedək açqını qoyarsan özün. Hilə, gəl. Gət, bunu da asıq çiğninlə. Əmişəm, bunu bağlayam. Bağladım. Digətir, indi açaq. Açaq. Çox qoyulur. Uş, da da görün. Müjgən xanım hazır. Gidək indi. Günəş var, həm də ki, amma biraz da tutqunluq var. Heç nə, getdik biz. Deməli, gəldik çatdıq, Mina həkim işlədiyi poliklinikaya qızlar. Baxın, keçən dəfədən soruşanlar var idi, haradadır. Bura İmperial Şadlıq Sarayıdır, bunun yanındadır. Burada da Aspetrol və burada həkimin işlədiyi poliklinika. Şəhərdə çox sıxlıq var, həm maşın, həm insanlar. Bilmirəm, niyə bugün belədir. Çox dəhşətdir yəni bugün. Baxın, bu binadır. Üstü yaşayışdır deyəsən. Şəraiti falan çox pis gündədir. Görürüm.
dostlar, nömrəmizi götürdük. Biz 29-cu adamıq, amma hələ içərdə 16-cı adamdır. İndi 13 nəfər gözləməliyik ki, müayinə olunsun, ondan sonra bizim növbəmiz çatsın. Və içərdə də kifayət qədər insan var. Gəldi həmsəyə qızlar. Günortanın yemək vaxtından keçir artıq. Get. Get. No, Hüraniçka. Bacın hanı? Gəl. Qızlar, bu musiqi Soyuq Günəş filmindəndir və sizə tövsiyə edirəm ki, mütləq bu filmi izləyəsiniz. Mütləq, inanın ki, peşman olmazsınız. YouTube-da izləyə bilərsiniz qızlar. İzlədikdən sonra film haqqında fikirlərinizi gəlin şərhlərdə yazın qızlar, gözləyəcəyəm. Thank you.
qızlar, sizə kimdən deyim, nədən danışım? Siz izləyicilərimdən danışım. Ayma. Hayca. Sən maçdə heç bir tələdin. Yaxşı. Sakit dur, qoy danışım, ondan sonra danışarıq. Yaxşı. Yalmadı. Yaxşı. Sonralarıq, gözdə. Deməli qızlar, hardasa da bir yarım saat olar gəlmişəm evə. Banisədə olanda dəhlizdə gözləyirdim. Sizə də orada video çəkmişəm ki, növbət çoxdur. Təsəvvür edin, mən 29-cu adamıydım və hər gələn adam 2 uşaqla və bəzən 3 uşaqlı analar gəlmişdi. Ona görə də çox gec gəldi növbəmiz. Hə, orada Bansən həyətinə çıxmışdım. Hə, bir qadın belə baxdı, deyər ki, "Aa, siz o YouTube-da kanalı olan xanımsınız." Bax, sizə danışarkən də yenə üzümdə bir gülümsəmə, təbəssüm yaranır. İstər-istəməz insan sanki sevinir, sanki bir yaxınını görür. Bax, sizin hər biriniz mənim üçün doğmasız, əzizsiz. Vaxtınızı ayırıb mənim videolarımı izləyirsiniz, şərh yazırsınız. Ona görə də mənim üçün dəyərlisiniz, əzizsiniz. Çox sağ olun, təşəkkür edirəm. Hə, deməsə xanımla olan dialoqumu deyim. Hə, xanım deyər ki, bəs siz o xanımsınız? Dedim ki, bəli, nədən bildiniz? Hə, deyər ki, Müjgan'ı tanıdım. Müjgan balanı tanıdım, Allah saxlasın, çox gözəl, xoş sözlər dedi, sağ olsun. Hə, deməli, mən bu kanalı açanda hansısa bir rəqəm sayını hədəfləmişdim ki, müəyyən bir rəqəm sayında olsun abunəçiyim, izlə, videoma baxış sayı olsun müəyyən qədər, amma sözün düzü nə vaxtsa da şəhərdə məni kimsə tanıyacağını heç ağlıma gətirməzdim. Çünki özümü çəkməmişəm, yəni çəkəsi də deyiləm, bunu çox soruşurlar izləyicilərim də, özümü çəkməyə həm icazə yoxdur, çəkə bilmərəm, bu belə. Hə, deməli, Müjgan'ı tanıdı. Sonra orada xanımla xeyli söhbət elədik, danışdıq. Əgər həmin xanım bu videomu izləyirsə, şərh yazsın. Onun şərhini başa sancaram inşallah. Bəlkə də izləməyəcək sırf bu videomu, bilmirəm. O da orada, əslində mən olduğum yer uşaq poliklinikasıydı. Amma orada diş həkimi var, Şərafət həkim. Hə, o xanım onun yanına gəlmişdi. Dişini müalicə elətdirir. O yəqin ki, böyük adamlara da baxır. Çünki xanımın hardasa da olardı 50 yaşı, yoldaşınla ikisi də gəlmişdi və baxırdın ki, təxmini bu yaşdadılar, 50-55 bu aralarda. Belə, sonra gəldim evə, evə gələndən sonra YouTube-u açdım ki, bir izləyicim yenə şərh yazıbdı. Hə, deyər ki, sizi bugün şəhərdə gördüm mən. Deməli, o xanımdan başqa hansısa bir izləyicim də görüb bizi, ancaq o yaxınlaşmayıbdı. Yəqin ki, çəkinib, nədənsə də, amma mənə xoş olardı yaxınlaşıb, salamlaşmaq, hələhval tutmaq, o xoş olardı mənim üçün. Hə, eləcə yazıbdır ki, bugün sizi gördüm şəhərdə, Müjgan bala, Şirin baladır, Allah saxlasın. O izləyicimə də təşəkkür edirəm. Hə, bəzən həyəcandan sözlər düşündüyüm kimi ya tələfiz eləmirəm, ya vurğunu səhv vururam tələfiz zamanı. O da ki, bilirsiniz, həyəcandan da həm eyni anda kameranı tut, həm nəyi çəkirsən ona fikir ver və nəyisə haqqında məlumat ver. Ondan sonra gələcək fikrini düşün, bunun hamısını bir arada eləmək həqiqətən çətindir. Əvvəllər mənə də elə gəlirdi asandı. Mən Atabəyi çəkən vaxtları həmişə ona əsəbləşirdim ki, niyə düzgün demirsən, axı kameradan əvvəl belə deyirdin, elə deyirdin, amma kamera vaxtı düzgün ifadə eləyə bilmirsən. İndi özüm onu yaşayıram və görürəm ki, həqiqətən çətindir.